Gördüyünüz kimi də bax bu yaşlı xanımlar saatların hamısı tezdənlər. Nazirin qəbuluna düşmək üçün gözləyirlər. Yenə də hələ ki aşağıda bürokratik amillərə sözünü deyir. Bunlar Cımcanın burayından geliyor. Buradan geliyor bunlar. Neden sarayından geliyor? Ana siz burada bir yere kadar siz? İmiş'ten gelmişsiniz. Ne deyirler? Kabul edemirler. Artık göründüğü kimi kabul prosedurunu saxladılar. Diyor ki, abiddən sonra ya. Təbii ki, bu da baş tutan proses deyil. Ama Kərimov kaçacak. Yəni, formal qaydada əvvəlcədən planlı şəkildə Anar Kərimovun şəninə tərif yağdıranlar, tərif qoşanlar rıbaq qəbul edib və hansı ki, bayaq qeyd etdiyim kimi narazı olan insanlar, hansı şikayət üçün gələr, bax görürsünüz, buraxılmırlar vətəndaşlar. Cərdinanlar yaşınlar. Gördüğünüz kimi vətəndaşlar İmişlidən gələn xanımdır, ağrıçək qadındır. Hal hazırda görürsünüz, nazirin qəbuluna buraxmırlar. İki bala ölmüş, hər qardaşlarım iki yerə bala ölmüş. Video çəkin. Jurnalistlər. Jurnalistlər. Və ya media saytını baş redaktoruyam, məruz edə bilərsiniz. Nazirin qəbuluna gəlmişəm. Hal hazırda gərgin anlar yaşanır. Nazir gəlib, ancaq üst belə deyə, şəninə tərif qoşanları qəbul edirlər. Bu da şikayətçi vətəndaşlar. Niyə qəbul edəmir nazir? Mən özüm jurnalistəm, sahib rəhbərliyəm. Atıb bir pozu alır, çünki səhədiyə qarşı. Bir pozu asır. Bir pozu asır. Məni Beyləqan rayonluğa resmi kartanıyır. Bütün nazirdə, bütün taşı prokuroruna qədər. Yəni bugün gərgin anlar yaşanırsa, o vətəndaşlar gəlib, imişlidən gəlir. Niyə qəbul edəmirlər? Kim deyir ki, eləmir? Anar Kərimov mənim yerimdir, amma çox eyib olsun, çox eyib olsun. Hələ qəbul olara eləmir. Mənim hələ özüm gəlmişəm ki, qəbula. Bax, məruzə eləyin. Ramin Məhəmmədoğlu, Real Media Asfaltının baş redaktoru, jurnalist. Çıxın yuxarı idarələrə, birazdan administrasiyasına qədər məruzə eləyin, deyin ki, kimdir Ramin Məhəmmədoğlu? Ayıb ki, bu qədər olmaz. Nazirləri cənab prezident təyin eləyir ona görə ki, gəlsin vətəndaşlarla münasibətləri sistemini düzgün qursun. Hani qəbul eləyir? Hani qəbul eləyirlər? Kimi qəbul eləyirlər? Görür ki, o bir qadın xanımdır, tanımıram, arıq qadındır, buraxılmır, deyirlər, gəlib deyirlər ki, qəbul eləməyəcəklər. Niyə qəbul eləməyir? Ayıbdır. Bu qədər olur. Mən bir axtan yazıram orada. Facebookda yazıram bir axtan. Hal-hazırda polis dəstəsi çağırıldı. Sonra vətəndaşları çıxartmağa, qovmaq üçün. Buyurun. Bu da vətəndaşları qovmaq üçün yeni polis dəstəsi. Hər kəs nahar eləmək istəyir də. Hər kəs nahar eləmək istəyir. Ağrıçək qadın İmişlidən gəlib. Nazir oturub orada, acından öləcək. Görün, əziz dostlar, əziz bəylər, ölkənin prezidentinə səslənirəm mən burdan. Sizin təyin elədiyiniz vəsiyyə icra başçılarıdır, komitə sədrləridir, nazirlərdir. Bax, budur, vətəndaşlarla bu cür davranırlar. Budur qəbul prosesi, budur şəffaflıq vətəndaşların qəbul prosedurunda. Cinayətkar dəstə ilə idarə olunur. Dövlətin bəzi qurumları var. Niyə qəbul eləmirlər? Nədir?